Selamun Aleyküm ve Rahmetullah. Şeyh, bir tane sualım böyle olacak ki, Cüme'nin İslam'da fəziləti nədir? Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve sallallahu ve sellem ve baraka ala nebiyyina Muhammed ve ala alihi ve ashabihi ecma'in. Əziz qardaş və bacılar, Cümə günü İslamda ən fəzilətli və ən bərəkətli bir gündür. Çoxumuzun bu günü layiqincə qiymətləndirmədiyimizə görə ilk öncə öz nəfsimə aiddir. Bu haqda danışmağa qərar verir. Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, günlərin ən fəzilətlisi Cümə günüdür. Adəmin yaradıldığı, cənnətə daxil edildiyi və oradan çıxarıldığı gündür. Hədisi Səhih Müslim rivayet etmişdir. Cümə günü bizə Allahın bir lütfü, bir fürsətidir. Həmçinin əziz müsəlmanlar, bu gün dua və ibadətlər daha fəzilətlidir. Qəbul olunacaq bir saat var ki, o anda edilən dualar rədd edilmir. Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, Cümə günündə bir saat var ki, bir bəndə həmin anda Allahdan bir şey istəsə, Allah onu mütləq qəbul edər. Hədisi Buxari və Müslim rivayet etmişdir. Yaxşı, biz bu gündə nə etməliyik? Birincisi, qüsl almaq, təmizlik imanın yarısıdır. İkincisi, gözəl qoxu istifadə etmək, təmiz və sərgəli geyinmək. Üçüncüsü, Cümə namazında iştirak etmək. Bu bir fərzdir. Dördüncüsü, Kəhf surəsi oxumaq. Qiyamətə qədər nur olar. Beşincisi, Rasulullah sallallahu aleyhi ve sellemə salavat göndərmək. Bu gündə daha çox salavat oxuyun. Bir mömin üçün Cümə təkcə istirahət günü deyil, o Allahla olan əlaqəmizi möhkəmləndirmək, günahlarımızdan azad olmaq, tövbə etmək, bərəkət və bağışlanma dilədiyimiz bir gündür. Subhanəkallahumma Rabbena və bihamdik. Əşhədu en la ilahe illa ent, əstəğfiruka və ətubu ileyk.